biraz da söhbət açım qadın qəhrəmanımla. Mən onu çox sevirəm, inanın ki canımdan. Vətənə oğul verən ana mənim canımdır. O mənim ən möhtəşəm şeirimdir, dastanımdır. Artıq qonşu kəndlərə tək-tək şəhid gəlmişdi. Bu xəbərdən ananın özü eşidən qədər içindən ətrafına dərd, fəryad yüksəlmişdi. Yalnız özü bilirdi qəlbində aşıb daşan dərdini, fəryadını. Deyirdi, iradəli, dözümlü olmalıdır Azərbaycan qadını. Övlad ki var, o atanın, ananın ağzının ən mükəmməl şirəsidir, dadıdır. O yalnız bizim deyil, həm də yurdun, vətənin, torpağın övladıdır. Bir gecə yatar yatmaz dəhşətli atəş səsi ananı silkələyib yuxusundan oyatdı. Heç bilmədi neynəsin. Çarıxdı o, çaşdı o, tez eşiyə qaçdı o. Eşikdə sükut vardı, hər tərəf yuxudaydı, ana tir-tir əsirdi, təlaşda, qorxudaydı. Bu səsi nə səsdi Allah, yuxumda gördüklərim ürəyimi bıçaq tək doğrayıb kəsdi Allah. Ana barmaqlarını çəkdi köksünə sarı, bircə anda al qana boyandı barmaqları. Ana həmən qışqırdı, ana həmən bağırdı, İvan! Deyib çağırdı. Bir gecənin içində elə bil ki ananın saçı sanki qar oldu. Bircə anın içində ona tərəf yeriyən bir izdiham var oldu. Ana nə düşündüsə qaçdı onlara sarı. Qışqırıb yerindəcə saxladı insanları. Dayanın! Durun! Durun! Götürüb avtomatı sinəmdən vurun! Vurun! Elə güllələyin ki qana dönsün ürəyim. Necə ki qana döndü bütün arzum, diləyim. Ana, ana haray çəkirdi, fəryad edirdi Allah. Ana barmaqları ilə yeri didirdi Allah. İnsanlar bircə anda İbadın tabutunu əhatiyə aldılar. Çiyinləri üstünə qürurla qaldırdılar. Ana öndə gedirdi, yeganə balasının tabutunu qaldırıb çiynində aparırdı. O getdikcə içində heç kəsin duymadığı bir fəryad qoparırdı. Əzizim, balam mənim, dağım, ya qalam mənim,
daha bütün balalar olacak balam benim. Son sözü, son nitki de elə ana söylədi. Oğul, çatdı həyatın burada sona söylədi. Nə qədər ki həyat var, nə qədər ki dünya var, nə qədər ki Azərbaycan var, şəhidlər yaşayacaq. Şəhidlər şəhid adlı şanlı bir ifadəni anlaçıq, üzü ağ, gələcək nəsillərə şərəflə daşıyacaq.